Ey eşq, sənin bu səssiz ismini necə vəsf edər şairlər? Sənin bu işsiz elmini necə öyrənər alimlər? Kəlmələr vəsfində yetərsiz, qələmlər susqundur. Ey eşq, sən özünü özdən alan, içdə olan bir nursan. Özündən başqa bir gözlə özünə baxmırsan. Mənlik izi qalan torpaqlara ayaq basmırsan. Sən sənə dalmayana müəmmasan. Sən zirvədəsən, çatılmazsan. Səndən qaçmaq qeyri-mümkün, qaçılmazsan. Sən bir heçlik qapısısan. Heç olmayana açılmazsan, ey eşq. Sən yalnız öz gözündən baxırsan. Fəqət insan özünü görmək üçün sənin gözünlə baxmalıdır. Ey eşq, hava nəfəsini dərmək üçün bir dost axtarırdı, səni tapdı. Səndən nəfəs aldı, sənlə həyatda qaldı. Ey eşq, su təmizliyini səndən aldı. Od ibtidada səndə yandı. Torpaq səbrini səndən öyrəndi. Sən idin Həzrəti Adəmin meyvəsi. Sənlə quruldu Həzrəti Nuhun gəmisi. Sən idin Həzrəti Musanın gözlərinə düşmüş nazlı istək. Sən idin həyat verən Həzrəti İsa nəfəsi. Həzrəti Muhəmmədə dost olan Hira sən idin. Sən idin Həzrəti Əlinin sinəsində dolub daşan sirr atəşi. Elm və iman sən idin. Sən idin övliyaların qəlbinə üfürülən sirr. Ey eşq, Qur'anın dili sənlə açılar qəlblərdə. İlahi səsləniş sənlə dirilər lataiflərdə. Yanmayan nə bilər eşqin qəlbə nazlı toxunuşunu. Kaş mədrəsələrdə eşqin təhsilini verərdilər. Kaş alimlər eşq köynəyi geyərdilər. Məktəblərdə eşqlə yoğrulaydı düşüncələr. Allaha və Rəsuluna olan, vətənə, yurda, ailəyə, insana, insanlığa olan eşqlə. Ey eşq, Allaha yol almış saliklər bu seyirlərə sənlə dalacaqdır. Ey qəlblərin vəfalı dostu, qəlblər səni unutmayacaqdır. Sənlə ölənlər səndə əbədi həyat tapacaqdır.